Vətən müharibəsində itkin düşən daha bir əskərin şəhid xəbəri gəlib. Biqaz xəbər verir ki, 2 aydan artıqdır ki, ailəsinin xəbər ala bilmədiyi 27 yaşlı əskər Cəlal Yaqubovlu Bayramovun şəhid xəbəri gəlib. O bugün Saatlıda torpağa tapşırılacaq. Qeyd edək ki, Cəlal Bayramov ötən il sentyabrın 29-da Saatlı rayonu səfərbərlik xidmətinin çağırışı ilə təlimə yollanıb. Cəlal sonuncu dəfə Laçında ikən ailəsi ilə əlaqə saxlamışdı. Allah rəhmət eləsin.